Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Rusiyanın mühasiri alaraq minaladığı limanlardakı gəmilərdə Azərbaycandan olan insanlar da var. Bu barədə BMT-nin Beynəlxalq Dəniz Təşkilatının Dəniz Təhlükəsizliyi üzrə müşaviri Peter Adams bildirib. Onun sözlərinə görə hazırda Ukrayna limanlarında göyərtəsində 450-yə yaxın matros olan təxminən 80 gəmi mühasirədədir. Göyərtədəki insanların 3-də 1-i Filipindəndir. Orada Azərbaycan, Türkiyə və Suriyadan da çox sayda insan var. Ukraynanın Xarici İşlər Nazirliyi bildirib ki, bu ölkənin taxılını dəniz yolu ilə ixrac etməsi üçün Rusiya donanmasını regiondan çıxarmalı və limana, eləcə də kommersiya karvanına hücum etməyəcəyi haqqında təhlükəsizliyə təminat verməlidir.